Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə qəsəbəsində Mehriban qonşular deyilən ərazidə əsas yola yaxın, şəhərdən gələndə köməkçi yol, Suraxanı yolu deyilən Mehriban qonşulara çıxan bir yola çox yaxın olan bir ərazidə, demək olar asfaltın üstündə dəyərli izləyicilərimiz, 1,7 sotda və belə bir gördüyünüz kimi evimizin çöl görünüşü, həyət yanı sahəmiz bu formada tam olaraq görə bilirsiniz. Çox möhtəşəm bir evdir dəyərli izləyicilərimiz. Dörd bir yandan keçid var, podvaldan bütün otaqların altına keçid var dəyərli izləyicilər. Və daxil olaq evimizin içi ilə sizləri tanış eləyim. Daxil olduqda bax belə bir dəhliz qarşılayır bizi. Evimiz tam təmirli evdir. Burada solda belə bir mətbəx qarşılayır bizi bu formada. Sağda isə geniş, bax belə bir qonaq otağı qarşılayır. Burada bir yataq otağımız. Çox möhtəşəm, yəni gizli işıqlar, gözəl dizayn verilib, spotlar, tam təmirli, yəni belə deyək də bahalı materiallardan istifadə olunub dəyərli izləyicilər. Gələndə inşallah özünüz görəcəksiniz. Burada ikinci yataq otağımız. Burada sanuzel hamamımız, aksesuarlar qoyulacaq. Gördüyünüz kimi bu formada. Evimizin qiyməti 59 min manata satışa çıxıb. Real alıcıya gözəl bir endirimimiz olacaq. Dövlət suyu, qazı, işığı, internetinə qədər mövcuddur. Ətraflı məlumat üçün əlaqə nömrələrimizlə əlaqə saxlayarsınız inşallah.